Bu böyük bir ailede en vacip peşe sizce hansıdır fikrinizce? Onu demek biraz çetin olacak çünkü ayrı seçkileme olmur. Bir məqamı gedirdim ki, benim fikrimce en çok burada vacip olan insanlar, emektaşlar hansılar ki birbaşa sərnişinlər ünsiyyətdədir. Çünkü onlar cürbəcür sərnişinlər olur. Biraz əsəbi olanlar olur, tələsənlər olanlar olur. Onların belə yaxşı sözcə nazin oynayanlar bizim onların işte əməkdaşlarımızdır ve onların işi daha çok məsuliyyətlidir ve göz önündədir. Ama elbette ki buna bakmayarak perde arkasında olan əməkdaşların əməyi de çok büyüdür. Çünkü biz onları görmürük, eşitmürük ama bu bütün bu büyük bir mexanizmin işlədici qüvvəsi bəs elə onlardır. Növbəti bölümdə. Yanğın söndürənin işi yanğın söndürmək və insanları xilas etməkdir. Bizim döyüş hesabında olan digər avtomobillərindən də fərqi var. Öz aramızda buna uraqan da deyirik. Yerdəki qida və sənişinə təqdim olunan qidanın keyfiyyəti və dadı ilə bağlı heç bir fərqi yoxdur. Əslində seçim eləyəndə bir çox şeyi nəzərə alırıq, bir şey yox. Ona görə də biraz da işimizin sirridir deyə bilərik. Ölkəmizə daxil olan hər bir vətəndaşların ilk rastlaşdığı nümayəndə sərhədçilərdir.